Əziz izləyicilərimiz, bu gün biz sizə Xırdalan şəhərinin mərkəzində Heydər Əliyev prospekti yol kənarında satışa çıxmış yeni bir mənzil təqdim edirik. Qupçalı mənzildir. 3 otağa düzəlmə mənzildir. Bina tam yaşayışlı, 2 işdə lifti var, suyu, qazı, işığı daimidir. Bazara, məktəbə yaxın yerləşir. Gördüyünüz qonaq otağıdır. Ümumi sahə 68 kvadratdır. Kombisi hazır işləyir vəziyyətdə. Burada mətbəximiz yerləşir. Geniş dəhlizi var, giriş qapısı. Sanitar qovşağımız. Yataq otağımız. Və privat olunmuş üçüncü otaq, uşaq otağımız. Qupça əldə hazırdır. Maraqlananlar zəng vurub ətraflı məlumat ala bilərlər. Orta mərtəbədə yerləşir. Yeni tikili 16 mərtəbəli binanın 3-cü mərtəbəsidir. Gördüyünüz pərdələr, lüstrlər qiymətə daxil evin içində qalır. Qiyməti şəhbölməsində qeyd olunacaq. Bugünə bu qədər. Sağ olun.